xeyr, Magilar. Biz yenə axtarıb, arayıb, ən uğurlu gəncləri tapıb sizə təqdim etmək üçün gəlmişik. Son günlər hamı onlardan danışır. Söhbət prezident mükafatçılarından gedir. Onlardan biri də Allahverdidir, onu bugün tanıyacaqsınız. Buyur Allahverdi. Allahverdi, xoş gəlmişsən. İlk olaraq səni təbrik edirəm. Prezident mükafatına layiq görüldün. Deyək ki, bu qədər əməyin, işlərin dövlət tərəfindən də qiymətləndirildi. Sənin uğurlarına çox sevinirik və istəyirik ki, bu uğurların haqqında danışaq. Amma qısa bir təqdimatdan sonra. Mən Allahverdi Şəfranov, Sumqayıtda doğulmuşam. 26 sali orta məktəbdə oxudum Sumqayıtda. 2007-ci ildə bitirdikdir mən sonra. Eləmin ildə Mühacəçi Fakültəsində yüksək planına daxil oldum. 6 il oxuduğum dönəmdə bəzi maraqlı hadisələr olmuşdu. Xüsusilə də marağım onkolojiya idi. Biz həm nəinki xəstələr, həm də hüceyrələrlə də təmaslardı. Çünki hüceyrə səviyyəsində bizə təhsil verirdilər. Həm də xəstələrin birbaşa təmasladı, belə deyim. Mən əslində hüceyrə tərəfi mənə çox maraqlı gəldəmişə. Və elə də oldu, 6 il qutarandan sonra kolleqalarımın, mən deyərim, 99% həkim oldu. Amma mən 2013-cü ildə məzun olanda artıq Çinə doktoranturaya getdim və molekulyar biologiya dünyasına, xərçəng hüceyrəsinin daxili dünyasına girmək istədim. Amma mənə təsir eləyən bir məsələ var idi. Ona görə xüsusilə mən biraz tibdən həm yanaşı, molekulyar biologiyanda, laboratoriya deyim, dünyasına daxil oldum. Onkoloji klinikada biz praktika keçirdik. Xüsusilə də xəstələrə mənə təsir edirdi. Daha çox cavan yaşlı xəstələr ki, mən xərçəngi bitirəcəm. Belə bir həvəslə də 2013-cü ildə Çinin Huasong Elm və Texnologiya Universitetində doktoranturaya başladıq. Və mən orada gördüm ki, xərçəng biologiyası heç də düşündüyüm qədər sadə deyil, çox çətin, çox çətin bir dünyadır və xərçəngin də bilirsiniz, biz ümumi belə bir şeylə paylaşılır, xərçəngin sonu, xərçəngin, bu doğru cümlə deyil, həmişə, xərçəngin hər növü, hər növün də öz yarım növü, onların da yarım-yarım növləri var, hər biri ayrıca bir dünyadır. Sonra 2016-cı ildə doktoranturanı bitirdikdən sonra Azərbaycan qayıtdım və təbii, Hər bir dövlət olduğu üçün bizdə də tətqiqat mərkəzi Elmir Akademiyasıdır. Mən də Elmir Akademiyası Genetik Qeytiyyatdan özünü seçdim. Həm orada laboratoriya şəraiti, həm də İnsan Genetikası qrupu rəhbəri olmaq şansı və s. Və elə də oldu, İnsan Genetikası qrupu rəhbəri oldum və orada biz xərçəngin biologiyasına yenə də fokuslandıq. Ancaq bununla yanaşıb digər genetik xəstəliklər də var, xüsusilə qan xəstəlikləri, onlara da hədəfimiz yönədə hemofiliya, talasemiya kimi. Və sonra bir neçə aylıq fəaliyyətdən sonra dünyada yeni bir trend başladı. O mənə çox cəzb eləyirdi. CRISPR-Cas gen dəyişmə sistemi. Və elə oldu ki, mən sənədləri artıq Çin Xalq Respublikasında yenə həmin doktorantı etdiyim ölkəni seçdim. Cənubi Elm və Texnologiya Universiteti Şenzən şəhərində yerləşir. Ora birbaşa elmi məzunə deyib getdik və orada CRISPR-Cas gen dəyişmə sisteminə öyrənməyə çalışdım. Və çox maraqlı idi ki, ilk dəfə həyatımda 2017-ci ildə bəli bir, sonra 2018-ci ildə insan kökü hüceyrələr üstündə genləri kəsmək. Və o qədər molekulyar səviyyədə siz geni kəsirəm və o hüceyrələr heç nə olmur. Mən istədiyim hüceyrədə istədiyim geni kəsə bilirəm. Və sonra digər maraqlı oldu ki, biz insan kökü hüceyrəsi üstündə geni kəsirək, o genə sağlam formada da yenidən bərpa edə bilərsiniz və ya o genin bir hissə zədələnibsə, o hissəsini də bərpa edə bilərsiniz və ümumiyyətlə, o geni sadəcə kəsib götürə bilərsiniz. Bu qədər incə, bu qədər... Bəli, inanılmaz. Və həqiqətən də gen cərrahiyyəsi dönəminə daxil olmuşuq. 20-ci əsr artıq genom cərrahiyyəsidir və mən həqiqətən inanıram ki, bu gen sistemi xərçəngin, bəli, bu halda deyə bilərim, bax, ümumi halda xərçəngin sonu gətirə bilər. Və sonra postdoktoral deyilir bu təhsilmə. Postdoktoranturanın artıq CRISPR-Cas üzərində etdikdən sonra Azərbaycana yenə genetik qeytiyyatdan özü insan genetikası laboratoriyasında fəaliyyətimiz davam etdik və hal-hazırda indi həmin o CRISPR sistemi tətbiq etməyə çalışırıq. Biz, Allahverdi, gənclərimizi bir çox sahələrdə görürük, istər ölkəmizdən kənara çıxan gənclərimiz olsun. Xüsusən elm sahəsində maraq göstərən gənclərimiz də kifayət qədər uğur qazana bilirlər. Yəni, hər kəsin necə ki, maraq dünyası fərqlidir. Elm sahəsinə də yönələn gənclərdən, bax, biri də sənsən ki, 30 yaşın, deyək ki, altında olan bir qrupda artıq məqalələrin çap olunub və işlərin bu qədər diqqət görüb. Bəli. Doktorantura dönəmində mənim elmi rəhbərim, ümumiyyətlə, həm də komanda bu cəhətdən şanslı idim. Bizdə bir yadımdan çıxmır, birinci məqaləm 2014-cü ildə, elə bir il sonra nəşr olunanda. Məqalə deyəndə, bunu da nəzərinizə çatdırım ki, orada müəlliflər var. Mən orada həm müəllif idim.
Ve bu məhsul çok sevindiriciydi. Hem de buradan gənc alimler de eminim ki bilirlər. PubMed bazasına daxil olmaq da çok maraqlıydı mənə ki. Nihayet adım var belə deyim, PubMed'də. Her bir gənc kimi mən de sevinirdim. Ancaq təbii digər tətqiqatlara davam edəndə mən bir xəbər eşitdim ki, Stanford Universitetinə və John Hopkins Universitetinə komandalar, oradan kollegalarımız bizim bu departamentdə çox laboratoriya var idi. Və o laboratoriyanın biri ilə yeni bir tədqiqata başlayırlar. Mən artıq da yalnız və yalnız o hədəfi qoymuşum ki, mən o komanda olacağım. Çünki mən seyirdim ki, artıq o çox yaxşı jurnalda çıxacaq həm də. Bu nəticə olacaq. Və bəzən nəticə olmasa da, bəzən yanlış anlaşılma olur. Elmdə belə bir şey yoxdur ki, illa siz nəticə əldə eləməlisiniz. Olmaya da bilər. Uğursuzluqlar özü də bir təcrübə yaşadır və qazanclar əldə etdirir. Bəli, biz o haqda da məlumatı dünyanın məşhur jurnalına nəşr edirik ki, belə bir tədqiqat apardılar, nəticəsi olmadı. Bunun özü də bir böyük bir iş idi. Və biz tədqiqatlara başladıq və yadıma çıxıb 2016-cı ildə e-mailimə gələndə ki, Britaniya Anesteziya jurnalında ki, mən deyərdim, dünyanın ən məşhur anesteziyoloji jurnalıdır, doğrudan da. Stanford, John Hopkins, bizim universitetlər, elmi rəhbərimiz, mən çox sevinirdim. O mənim üçün bu cəhətdən şanslıyam, bəli. 2016-cı ildə ki, həmin jurnal və sonra üçüncü məqaləmizdə nəşr olundu. Orada da bizim işimiz beyin xərçəngi ilə bağlı idi, amma beyin xərçəngin kök hüceyrələri var. Deməli, bunu da qısa olaraq deyim ki, biz xərçəng deyədiyimiz zaman kök hüceyrələri unutmayın. Xərçəngin özünün kök hüceyrələri var. Və odur, əslində xərçəngi dayanmadan çoxalır, ona görə çox sürətlə çoxalır və bəzən dərmanlara qarşı rezistentlik deyirik. Bax, birbaşa o kök hüceyrəsidir ki, əslində biz o xərçəngin kök hüceyrəsi məhv eləsək, ona da bütün xərçəngin digər toxuma onsa məhv olacaq, yəni periferiyası deyim. Dünyanın hər bir üniversitesi işləyir və hər bir universitetdə yüzlərlə laboratoriya var ki, xərçənglə məşğuldur. Təəssüf ki, nə xərçəngin özünün, yəni belə deyim, periferiyası, nə də onun kök hüceyrəsini hələ məhv edə bilmirik. Çox çətin bir düşmən qarşımızdadır. Bu xərçəngdir, təəssüf. Amma yenə də biz ümidimizi itirmirik ki, düşünən beyinlər sahəsində yaxın bir zamanda buna bir nəticə tapılacaq. Bəli, inanıram, xüsusilə deyim, genom cərrahiyyəsi, xərçəng vaksinasiyasının üzərində tədqiqat aparan kollegalarımız var. Allah verdi, təhsilinlə bağlı, özünü inkişafla bağlı bir çox ölkələrə səfərlər etmişsən. Düşünürəm ki, həm də maraqlı tələbəli illərin olub. Həm öyrənməklə yanaşı, çünki fərqli-fərqli ölkələrə getdikcə mədəniyyət şokuyla da rastlaşmaq, ora uyğunlaşmaq, adaptasiyada özü də bir vaxt alan prosesdir. Yəni, səndə necə olub, hansı maraqlı xatirələrin var ki, onu gənclərlə bölüşmək istəyərdin? Türkiyə və Almaniyadan sonra Çinə getmək çox maraqlıdır ki, elə şeylər gördüm, elə bir baxış bucağı, Çin insanları, Çin mədəniyyəti doğrudan fərqlidir. Bir xariciyə bu qədər həvəsi olan kütlə görmək, siz sadəcə orada özünüzü qəhrəman hiss edirsiniz. Doğrudan çox maraqlıdır. Təsəvvür edin, metroda sizə insanlar yaxınlaşır. Sizin hesabınızı istəyirlər, nömrənizi götürmək istəyirlər, şəkillər çəkilən insanlar. Yəni, xariciləri görəndə çox həyəcanlı, çox sevinən. Amma məsələn, mən onu heç vaxt Almaniyada görmədim. Yəni ki, nəzərə alsaq ki, Avropalılar daha soyuq qarşılar. Biraz, bəli, onu, o fərqi, həqiqətən də Asiyadan Avropalıların çox şey öyrənəcəyini gördüm. Bu səmimiyyəti yalnız və yalnız siz Asiyada tapa bilərsiniz. Onu mən gördüm. Bu bir, həm də bizim universitetdə qəribə tərəf orada yalnız bir Azərbaycanlı var, orada mən idim. Halbuki çox böyük universitet idi. Korpusları şəhərlər, mən deyərdim, hətta bizim kiçik şəhərlər ölçüsündədir. Orada yalnız bir dənə mən idim Azərbaycanlı, təbii. Və o çox maraqlı idi ki, məsələn, biz festival keçirilirdi beynəlxalq ölkələr, hər birimiz, hər bir ölkə. Bir dənə mən təsəvvür edim, bəli, bizdə bir də Azərbaycan bayrağı, Azərbaycan kulturasının önəkləri və təbii o zaman Azərbaycan içindəki səfirinə təşəkkür edirik. Onlar bizə müxtəlif vəsaitlərini təmin edirdi. Sonra Wuhan şəhərində yaşayan Azərbaycanlılar var idi ki, onlar artıq bu praktika sahibi idi, onlardan da istifadə edildi. Amma sırf bizim universitetdə bir nəfər olmağın özü biraz maraqlı idi. Həm də istəyərim 4-5, biraz da məsuliyyətli idi. Çünki sən orada öz adınla yox, Azərbaycan olaraq tanınırsan və sənin bütün davranışların maksimum şəkildə nümunəvi olmalıdır ki, ölkə ilə bağlı formalaşan fikir də ideal şəkildə olsun. Bəli, bizdə bir dəfə molekulyar biologiyana var, biz test keçirildi. Orada istə Azərbaycanın, biz dünyanın hər dövlətindən orada tələbələr oxuyur, içində çox böyük dövlət. Orada birinci yer çıxmağın... Birinci yeri iki ölkə çıxmışdı, Hindistan və Azərbaycan. Orada artıq insanlar başladılar ki, o Azərbaycan, baxdıra kiçik ölkə, maraqlı nəticələr, bəli. Çünki o yarışda komanda şəklində girirdilər. Təsəvvür edin, komanda yox idi, bir dənə mən idim. Halbuki orada, məsələn, Hindistan 5 nəfər bir komanda təşkil edirdi.
Təbii, tək olsaq da indi təvazükarlıq orada birinci yerə çıxa bilmişdik. Amma iki ölkə çıxdı, belə deyim. Mən çiğ yeməklə heç sevmədim, adaptasiya olaraq bilmirdim. Və orada Azərbaycanlı restoranlar çox məşhur idi. Çinlilərin özləri də sevə-sevə Azərbaycan mətbəxindən istifadə etməyə çalışırdılar. Başqa bir məqam Allah verir. Bəli. Bax, öz təhsilində olsun, təcrübələrində olsun, seminarlar var burada, praktikalar var ki, hər bir yerə başvurmuşsan özünün inkişafla bağlı və şanslı tələbələr var ki, onlar səni müəllim olaraq və yaxud dostları olaraq görürlər və pedaqoji fəaliyyətlə də məşğulsan, istəyirəm biraz da bu məqamlara toxunaq. Elmlər Akademiyasında genetika etiketin üstündə təbii master, magistr tələbələrinə dərs deyirdim. Həm bir, həm ikinci kurs. Onlar özləri də bilirlər. Yalnız hər dərsdən sonra e-maillərinə ingilis dilində məcbur idim PDF və PDF-lə material göndərirdim. Və təbii onlar üçün o bir qəribə sınaq idi, çünki məcbur onu tərcümə eləməli idilər. Mütləq demək istəyərdim burdan gənclərə ki, elm dünyasının dili yalnız ingilis dildir. Bu artıq faktdır. Və bir dəfə çox maraqlı nə baş verdi. Bir də soruşdum, ikinci kursu bütün magistr tələbələri eşitdim ki, ingilis kursuna gedir artıq. Hamısı. Ki, ingilis dilini öyrənə bilsinlər, bəli. Və bir də o çox maraqlı idi. Mənim təhsil, necə, tədris etdiyim daha çox genom redaktə sistemi idi və sirkulyasiyadan kök hüceyrələri var. Bunlar çox yeni mövzular idi. Xüsusilə də CRISPR genom sisteminə və onlar üçün də məncə, indi özlərinə siz soruşun, fikrimiz onlar üçün çox xoş oldu ki, onlar artıq öz, onlar da həmin genləşmə sistemində öz mərhələləri var. Öz bəzi mərhələlər artıq sadəcə kompüter arxasında bir neçə dəqiqəyə edə bilirdilər. Və buna mən çox sevinirdim ki, artıq CRISPR sistemini nəzərə olaraq hazırdırlar və praktik olaraq bəzi mərhələlər artıq edə bilirlər. Və sənin bugün izləyən gənclərdə düşünürəm ki, xüsusi bir ruh yüksəkliyi yaranacaq, həm də motivasiya vermiş olduğu onlara ki, yəni uğurlar insanın istəyindən asılıdır və çox çalışmaqdan asılıdır ki, sonda o nəticəsiz qalmır. Elə bax, sənin son olaraq aldığın prezident mükafatı kimi istəyirəm bu məqama da toxunaq. Mən təbii məmnuniyyətlə Azərbaycanın prezidenti İlham Əliyev cənablarına təşəkkür edirəm, minnətdaram. Bu çox qəribə oldu, anamla çöldə idik və birdən zəng gəldi ki, siz artıq prezident mükafatına layiq olmuşsunuz. Yəni, çox qəribə istəri idi. Bəzi dostlarımla tez əlaqə saxladım, xüsusilə də elm sahəsində olan gənc. Onlar məni biraz rahatlandırdı, necədir, həm fikirlərimizi bölüşdü, sevinçlərimizi bölüşdü, tez hazırlıqlar başladı. Bu, mən inanıram ki, həqiqətən də elm sahəsində girmək istəyən, daxil olmaq istəyən, bu böyük bir dəriyə daxil olmaq istəyən gənc Azərbaycanlı tələbələr üçün məncə ciddi motivasiya olacaq. Həqiqətən də mən sadəcə kiçik bir nümunəsi Sumqayıtda yaşayıram. Sadəcə genetika etiketini insan genetikası laboratoriyası sədriyəm, tədqiqatlarımız var, kiçik laboratoriyamız var. Amma məqalələrimizlə həmşə sevindirməyə çalışırdı. Amma bu da nəticəsi də oldu. Prezident mükafatına layiq görüldüm. Çox sevinirəm. Allah verdi, biz də sənin uğurlarına sevinirik. Çünki hər bir Azərbaycan gəncinin uğuru biz MAG-in uğurudur və biz də sizin uğurlarınızı burada işıqlandırırıq. Sənə təşəkkürümü bildirirəm. Mən də təşəkkür edirəm. Uğurların, nailiyyətlərin bol olsun. Növbəti uğurlarınla, yeni-yeni işlərinlə gəlib qonağımız ola bilərsən. Çox sağ olun. Növbəti dəfə Nobel mükafatını alanda müzakirə edək. O arzusu ilə sizin MAG qrupuna da böyük uğurlar arzu edirəm. Çox sağ olun. Sağ olun. Sən varsan Sən mənim canımsan
can sevdamsın. Sensen bu canıma can katan varlığın. Ne yakşı ki hayatımda sen varsan. Bu dünyada kaygıma tek kalansın. Yüreğimde coşup taşan sevdamsın. Sensen bu canıma can katan varlığın. Ne yakşı ki hayatımda sen varsan. Sen benim canımsan, en şirin payımsan. Cismim sen, ruhumsan, var ol ki varımsan. Fərq, xoş gəlmişsən. Gözəl ifaya görə sənə təşəkkürümü bildirirəm. Buyur, qısa bir təqdimat elə, səni yaxından tanıyaq. Təşəkkür edirəm. Mən Novfər Aslanov. 1990-cı ildə Bakı şəhərində anadan olmuşam. Gənc yaşlarında həvəsim olub idmana. Mən idmanla məşğul olmuşam. Ondan sonra... Hansı idman növü? Basketbol idman növü. Həm müəllim ki, fəaliyyət göstərmişəm. Profesional olaraq. Profesional olaraq, bəli. Həm də ki, özüm yüksək ligada, Azərbaycan yüksək ligasında iştirak eləmişəm və Azərbaycan çempionuyum. Bu qədər uğurlar qazanmışsan, amma yenə gəlib musiqiyə, o dir daxildə olan yaradıcılıq istəyi, sevgisi nə vaxtsa özünü bürüzə verəcək? Gənc yaşlarından həmişə hansısa bir tədbirlərdə və yaxud ad günlərində həmişə səhnəyə can atmışam, mikrofona can atmışam. Yəni, o vaxtlarda dəcəl idim, elə bilir ki, dəcəl idim, uşaqlıq eləyir. Amma elə o yaşlardan məndə o həvəs var idi. Universitet illərində daha da geniş oldu və mən qərara gəldim ki, peşəkarcasına çıxardım ortaya. Çox təvazökar yanaşırsa, mən istəyirəm bir keçid verək ki, vokal üzrə İtaliyaya getdin və orada təhsil almağa başladın. Bir il müddətində düşünürəm ki, bu sənin üçün böyük bir təcrübə oldu. Əlbəttə ki, çox böyük bir təcrübə oldu. Bilirsiniz ki, İtaliya vokal məktəbidir. Orada təhsil aldım, ona görə də çox sevinirəm. Çünki həqiqətən də İtalyan vokal məktəbi çox güclüdür. Amma Azərbaycan ondan da geri qalmır. Eyni zamanda yarışmalara da qatılmışsan. Mən İtaliyada olarkən bir iki yarışa qatıldım və orada belə deyək, finala qədər, sizinlə də finala qədər yüksəldim. Böyük bir nəticə idi. Ondan əlavə, Türkiyədə keçirilən OSES Türkiyə yarışmasına İtaliyada yaşaya-yaşaydı, yəni həmin ərəfələr idi deyə oradan qatıldım. Və həmin ildə İstanbulda türk dilli ölkələr arasında keçirilən bir festival var idi. Birinciliyə mənə layiq görülə və Grand Prix-ə layiq görüldüm orada. Çox böyük bir nəticə idi mənim üçün. Mənim kariyeramda ən belə deyək, önəmli bir addım idi. Eyni zamanda səs imkanların da sənə imkan verir ki, qatıldığın yarışmalar olsun, festivallarda olsun, bizim musiqini də orada təbliğ edəsən. Çünki Avropa, Amerika, Asiya üçün bizim musiqi, bizim mədəniyyət kifayət qədər maraqlıdır. Təbii ki, harada olmanın aslı olmayaraq Azərbaycan musiqisi daima müəllimlədir, daima müəllimlə yaşayır. İtaliyada ilə təhsil aldığım universitetdə də bu barədə də həm bölüşürdüm, həm oxuyurdum, həm göstərirdim. Onlar da baxırdılar, deyirdilər ki, valla, eləsi var, eşitməmişdi yəni Azərbaycanı, indi bilirsiniz ki, deyirdilər ki, çox gözəl. Çox gözəl, hətta eləsi qulaq asırdı ki, ağızlarını açıb qulaq asırlar ki, yəni belə bir sənətkarlar yetişib Azərbaycanda. Elə, Nofel, sənin özünə də danışmaqdan çox düşünürəm ki, musiqi ilə özünü ifadə etmək daha rahatdır. Ona görə də səndən bugün üçün sonuncu ifanı istəyəcəm.
Təşəkkür edirəm. Oxuduğum İFA gözəl bir sənətkarımızdan, Oktay Ağayev repertuarından Kimsən Sən mahnısını ifa eləyəcəm. Dənizdən, səmadan, küləkdən, gözlərdən, dillərdən, ürəkdən, arzudan, ümiddən, diləkdən, soruşdum, hamıdan soruşdum. Kimsən sən, kimsən sən? Açılmaz sirrinden Küçeden öpenin birinden Soruştum bu akşam soruştum Kimsen sen, kimsen sen Soruştum kimsen sen Sizə iki uğurlu gənci təqdim etdik. Siz də uğurlarınızı bizimlə və gənclərlə bölüşmək istəyirsinizsə, Magin studiyası ixtiyarınızdadır. Məlumatlarınızı yazın, sosial şəbəkələrdən bizə göndərin və gəlib qonağımız olun. Görüşərik.